Ahmet, bu ne 100 manatdır? Dur. Bu yapıl salmamışsa. Necə salmamışam? Bir dənə 100 manatım var idi, bir dənə 1 manatım. Durun bunu, əl başına. Sənlərə sənə bir dənə təpik bayram ha, düşərsən bu nədir Vostoka? SMS-in çoxdur sənin iradar, sürücülərin cibini soyma iradar. Qədir müəllim. Hədə qışqırsan ha, qışqırma. Qoz ağacı. Deyil qız, qoz. Qoz, qoz nə etəliyim, qoz idi, qız. Bayaqları müəllimi gördüm, dedi yanımda bir dostumla gələcəm. Onunla nəyi var məzələnərsin? Rəis budaz başa komandir deyir. Eləyir, elə bir donuz yeyir. Maria xanım, Neftullah evdə işləyəndə laqodana barmağını kəsib. Aaa, e da keçubu. Ola bilər, ola bilər. Bu abətdə səsqə ilə keçubu çox yedir. Acılı keçub. Hə, ola bilər keçub keçib bunun qanına. Uğlama bu şənbə saat 16.15-də. Baş sponsor Hell Energy. Sponsor Fiber Keramik Plitə Yapışdırıcıları. Kreativ partnör Idea Factory. Partnör Cafe Park.